Rusiya Müdafiə Nazirliyinin beynəlxalq ərazilərin minalardan təmizlənməsi mərkəzinin bölmələri Qarabağda minaları təmizləmə prosesinə başlayır. Telegraf.com xəbər verir ki, bu barədə Rusiya Hərbi Departamenti bildirib. Məlumatda qeyd edilib ki, Moskva yaxınlığındakı Çikalovski hava limanından aerokosmik qüvvələrin təyyarələri beynəlxalq ərazilərin minalardan təmizlənməsi mərkəzinin mütəxəssislərini, habelə texnika, silah və xidməti itiləri sülhməramlı əməliyyat zonasına gətirib. İrəvan hava limanına 100-dən çox hərbi qulluqçu, 13 ədəd hərbi və xüsusi texnika, o cümlədən Uran 6 robot mina təmizləmə kompleksləri, zirehli personal daşıyıcıları texnikası çatdırılıb. Heyət və texnika İrəvan Gürüz Xankəndi şosesi ilə sülhməramlı bölgəyə çatacaq. Burada müharibədən ən çox təsirlənən ərazilərdə mühəndis kəşfiyyat, minaların təmizlənməsi və partlayıcı maddələrin məhv edilməsinə başlanacaq.